Gəncədə qardaş-bacını qətlə yətməkdə şübhəli bilinir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, Gəncə şəhər baş polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində şəhər sakini Pəri Allahverdizadəni kəsici-deyişici alətlə qətlə yətməkdə şübhəli bilinən onun qardaşı Əli Allahverdizadə saxlanılaraq istintaqa təhvil verilib. Baş verən qətlin bəzi təfərrüatları da məlum olub. Aparanın məlumatına görə qardaş-bacını Instagram-dan istifadə etdiyi üçün bıçaqlayıb obaçının boğazını şesərək qətli yetirib